bizim Azərbaycanda bugün musiqimiz muğamımız əgər yerindədirsə, bəs Üzeyir Hacıbəyovun qoyduğu yol və mahnı janrı, xalq musiqisi, bizim klassik estrada janrı. Bəs bizim Şövkət Gülağa oxuduğu mahnıları niyə siz ağzınızdan gəldi, hansı avazda gəldi oxuyursunuz? Yəni bunlar, mən bunu ilə demək istəmirəm. Əlim əlim, özür istəyirəm. Musiqi sahəsində bu vəziyyəti yaradan kimlərdir? Bunu bilərəkdən edirlər, yoxsa təsadüfən bu vəziyyəti yaradan? Bilərəkdən, çünki musiqini bilən adamı vermirlər axı. Bunlar bu qulaq asın, Polad Bülbül oğlu idi. Hə, neynədir? Hələ Gülərlə Polad Bülbül oğlu qoydu da. Azərbaycan musiqi pis günə təməl daşın Polad Bülbül oğlu qoydu. Ay, əzizlərim, biləsiniz siz. Polad Bülbül oğlu Azərbaycan musiqi bugünə çatdırıb. Ondan sonra gəl Əbülfəz, o da pis günə qoydu, onda heç musiqidən xəbəri yoxdur. Əbülfəz Qarayev. Qarayev, bəli. Həyfə familiyadan olsun. O boyda Qaranın sən qardaşı oğlu olasan, sən Qaranın, eləmişsən Qaranın musiqini qoymuşsan qırağa, El Arabi deyirlər musiqi, Chetwert tonlar. Sən o musiqilərə, o mahnında oxuyanlara əməkdar xalq artisti vermişsiniz. Utanmırsınız əmək fikirlərinizdən, utanmadınız, qol çəkdiniz xalq artisti kimi onlara. Onlar axı layiq deyil, onlar özfəaliyyət səviyyəsini aşağı oxuyurlar onlar. Siz niyə onlara ad verirsiniz? Xərçənin üstündə uçurdurlar, göy böyük oxuyan dərvişdir o. O dərvişdir Alim Qasımov, oxuyan da o, dərvişdir o. Siz onu tərifləyirsiniz, tərif Aqili tərifində, Aqil Şahanlı Aqil. Bəli, oxuyan o idi. Bugün sağdır. Mənə ölənləri demirəm. Bugün sağdır. Akif İslamzada sağdır. Kəsən zəvər demişəm. Əli Mirəliyev sağdır. Teymur Əmirəh sağdır. Azər Zeynalov sağdır. Cavanşir Məmmədov sağdır. Firuzə İbadova sağdır. Nisə Qasımova sağdır. Elmir Rəhəmova sağdır. Flora Kərimova sağdır. Zaur Zayev sağdır. Bunlar da bizim Azərbaycan musiqisinin qabağı aparan. Toyxana, toy bazardan çıxan müğənnilər yox. Əlim əlim, Alim Qasımovun adını çəkdiniz. Onun musiqisini, oxu tərzini bəyənmədiniz. Heç vaxt deyil. Çünki o 92-ci ilə qədər mən onu bəyənmişəm. 1992-ci ilə qədər o ağlı başlı oxuyurdu. Çox gözəl oxuyurdu. Hətta mənim gözüm dolurdu onu oxumağına. Amma 92-dən bu yana bilmənə farslar olan kim deyib ki, otur yerə niyə şeylərlə Allahümmə əzan verir. Xeyr olara. Üzeyir Əcibəyev əzan yazıbsa, əzan ayrı şeydir, janırdır. Sən xanəndə, sən xanəndə kim oxu gilə? Xeyr ola, təyyar necə oxuyur, Mənsub İbrahim necə oxuyursan, başqa cür oxuyursan. Dərviş kim oxuyursan? Biz dərvişik. Biz Azərbaycan musiqi, dərvişin janırı ayrıdır. Əbu Əta muğamı var. Bəli, o dərviş, o əzan, Əbu Əta muğanın bir qoludur. Axı sən Üzeyir Əcibəyev 7 muğam qoyub, Əbu Ətanı qoyub qurağa, 7 muğam getirib. Üzeyir Hacıbəyov, sən getdi muğamı niyə ağzıva nə gəldi? Özün səndən də sonra gələn qızım hələ oxuyur, bədbaxt eləmişsən qızımı da, gül kimi səsi vardı o qızın. O qızı da bədbaxt eləmişsən, Elnar Abdullayev bədbaxt eləmişsən, Mirəlləmi bədbaxt eləmişsiniz. Siz Azərbaycan musiqi düşmanlarısınız. Siz xalqın musiqisini bugünə saldığınızı görə mən Əliyə cavab verəcəksiniz, mən Əli Mirəliyevə. Çünki sizin ixtiyarınız yoxdur, ağzınız gəlin, Andrey Babayev mahnısı, alim sən necə oxuya biləsin, ya qızım necə oxuya bilər? Urusun təsbih çörbəyini oxuyacaq. Çünki sənin qızım Azərbaycan sözü apara bilmir. Rubaba kimi oxuyan qızı sən bədbaxt elədir. Öz qızım deyirəm. Keçiddə öz yolda, Fars yoluna, Ərəb yoluna, Farslar kimi oxumağa. Mən görmürəm bunları, görürəm. Mən özüm Ərdəbilliyəm. Amma mən Farsda öyrənim, Azərbaycanlıyam. Ərdəbil mənim doğma vətənimdir, Azərbaycandır. Bakı da anam Cərşəhərlidir. Amma mən Azərbaycan mahnıları. Harada görmüş Əli Mirəli bir də ara mahnısı oxusun. Tapın bir dənə üçün görsədim ki, Əli oxuyub bunu. Olmaz. Başqa boğazlar vurmaq olmaz. Azərbaycanın boğazı xalq musiqimizi, muğamımıza dirənib. Daha yabancı xalqın boğazlarına yox,
El Arabi çetvert tonda oxuyan musiqiçilər var, çetvert ton çalırlar, oxuyurlar. Fikir verin, Dünya TV'de Qarmon Saman var, Rəhman. Qoyub Qarmonu Azərbaycan bayrağı, oradan ama ara mahnıları çalır. Utandı yani, ya ara mahnıları çalırsan, bayrağı sil oradan. Ya bayrağı, eğer hörmətin varsa, bayrağı uyğun, o bayrağın musiqisini çal da, xalqın musiqisini çal. Bəlkə mən yalan deyirəm. Əlim, əlim, dediniz ki, faslaşdırıblar musiqini. Burada İranın siyasi təsiri var mı, yoxsa elə özləri bilməyərəkdən bu adım atırlar? Təsir qəstən eləyiblər alibi olar. Qəstən eləyiblər olar. Onlar özləri yerdən oturub oxuyurlar. Fikir ver, köhnə İran oxuyanlarına yerdən oturublar oxuyurlar, Farsda. Yəni, İranda da Azərbaycanlılar var. Hamısı Fars deyir ki, Azərbaycanlılar bizi kim oxuyurlar olar. Amma bu köhnəs o stil var deyə onlar da oxuyur. Həmin alim köhnə stil oxuyur. Farsca. Yəni ki, onun boğazı, oca artıq o istəsə də Azərbaycan muğamına gəlib çıxa bilməyəcək. Çünki o özün də şikəst eləyib, bədbaxt eləyib o. Çünki bilmirəm ona pul veriblər, bilmirəm küllü miqdarda nəsə eləyiblər ki, bu Azərbaycan necə tap. O cürlə başlayan muğamı oxuyan alim, alimdir bugün, dərvişdir o. Geçsin rozaxanlıq eləsin, geçsin yas məclislərində oxusun. Çünki o efir üçün də yararlı oxumaqlardır. O səbəb Şuşanı açılışında o inşallah gedmişdi, prezident orada dedi. Onu oxumaqdır, Qarabağ şikəstəsin. Sən nə oxumaqdır oxudun sən? Nə oxumaqdır? Sən Qarabağ Yağub kimi oxudun, heç olmasa Yağub kimi, Arif kimi, Xanəmi kimi. Oxudun, oxumadın axı, alim. Sən onu oxudun Fars kimi, özün kimi. Çünki sən o yoldan çıxa bilmədin. Sən o yolu bizə lazımdır. Mənim yolum Fars deyil, mənim yolum Fars məhzi düşman olub. Üçdə Təbrizlilər deyirlər ki, Fars, Rus, Erməni, Azərbaycan düşməni. Xeyr ola sən mənim musiqimi Farsca oxuysan. Xeyr ola, kimsə öz başınızda sən. 30-larla sənin yeri var. Mənə ki, fikirləşən çox adamlar var Azərbaycanda, musiqini bilənlər var. Çünki ola bilər, əli haqlıdır, düz deyil. Mənim alimlə nə şəxsi qərəzliyim ola bilər. Mən ondan 10 yaş böyüyəm. Mən yaxşı olsun, mən onu qucaqlayayım. ATV-də özbəz gəldi, mənim özü boyu da yox, çopur-çopur bir də, heç elə bir vitfası oldu yox, deyil yazığım bədbaxtım. Yəni ki, yekə oğlansan, yekə adamsan, sən xalq ərsisi, sən Farsların xalq ərsisi, yox Azərbaycanın xalq ərsisi. Mənim dilində oxu da, köhnə, necə qabaq Habil vardı, Əlbaba vardı, Allah şəfa versə Əlbabaya, xəstədir, eşilmiş. Arif vardı, qoxundan özü yırışdırmışdır. Bunlar çəkildi, Habil öldü, Arif belə Əlbaba xəstədir, canın əlləşir. Arif də həmçinin canəli getdi, hamısı sən yeri boş qoydu. Əli ölməyib, Əli sağdır. Zaur Rızayev sağdır. Biz sağ, alim, sənə öz başına qoymayacaq. Yadında saxla bir kəlməni.